Balakəndə ağırlıq qaldırma idman növü üzrə zona birinciliyi keçirilib. 80-ə yaxın iştirakçının mübarizə apardığı yarışa Şəkidən 9 nəfər qatılıb. Gərgin keçən yarışda Şəkili idmançılar qalib gələrək zona birincisi olublar. Onlardan 5 nəfər birinci yerə, 3 nəfər ikinci yerə, 1 nəfər isə 4-cü yerə layiq görülüb. Komandamız başqa komandaya baxanda nisbətən yaxşı nailiyyət göstərdi. Elə mən də həmçinin birinci yer tutmuşum. Keçənki yarışda Azərbaycan birinci yeri vurdu, ikinci yer tutmuşum. Mən inanıram ki, bu il Azərbaycan birinci yeri uğrunda birinci yer tutacağım. Zona yarışlarında birinci yerə layiq görüldüm. Artıq uzun müddətdir ki, ağır atletika ilə məşğul oluram. Hər bir idmançının arzusu kimi mən də Azərbaycan birinciliklərində və beynəlxalq yarışlarda yer tutmaq istəyərdim. Bizim arzumuz budur ki, Respublikada da böyük nailiyyətlər eləyək. İnşallah hazırlaşırıq, gələn ayda Respublika birinciliyində iştirak edəcəyik. İstərdim ki, Şəkidə ağır atletika növü yüksək inkişaf eləsin və bütün gəncləri, uşaqları bu növə dəvət edirəm.